Avqustun 20-sində müəllimlərin işə qəbulu üzrə müsabiqənin müsahibə mərhələsini izləmək üçün Azərbaycan Texniki Universitetinə media tur təşkil edilib. Gün ərzində Azərbaycan dili və ədəbiyyat, ibtidai sinif və rus dili müəllimliyi üzrə 750 namizədin müsahibə mərhələsində iştirakı gözlənilir. Müsahibə zamanı namizədlərin ixtisası üzrə bilik və bacarıqları, psixoloji durumu və ümumi dünya görüşü yoxlanılır. Həmçinin namizədlər ixtisasları üzrə əvvəlcədən elan olunmuş mövzulardan birini açıq dərs formatında müsahibə komissiyası üzvlərinə təqdim edirlər. Həmin mövzu proqram təminatı tərəfindən təsadüfi seçim əsasında müəyyənləşdirilir. Müəllimlərin işə qəbulunun müsabiqə mərhələsində 55 bal toplamışam və Masallı rayonu üzrə vakant yer tutmuşam. Həm müsabiqənin, həm müsahibənin təşkili çox yüksək səviyyədədir. Birinci torda 51 bal toplayıb Astara rayonu Ovala kəndinə birinci turda keçmişəm. Bugün müsahibədə bir çox suallara cavab verdim. Bu il müəllimlərin işə qəbulu üzrə müsabiqədə iştirak üçün 54.687 namizəd müraciət edib. Onlardan 48.204 nəfər imtahanda iştirak etmək üçün dəvət olunub. Müsabiqənin imtahan mərhələsində isə 41.288 namizəd iştirak edib. Ümumilikdə Bakı şəhəri də daxil olmaqla respublikada ümumi təhsil müəssisələri üzrə 7.000-dən çox vakant yer müsabiqəyə çıxarılıb. Vakansiya seçimində 14.003 nəfər namizəd iştirak edirdi. 14.003 nəfər vakansiya seçimi etdi və vakansiya seçimi başa çatdıqdan sonra elektron yerləşdirmələr aparıldı. Elektron yerləşdirmənin nəticəsinə əsasən 3.728 nəfər vakant yer tutub. Yəni hazırda 3.728 nəfərin müsahibədə iştirakı planlaşdırılır. Düzdür, davamiyyət 100% olmur təbii ki. Dünən ərzində 631 nəfər iştirak edib müsahibədə. Bugün 750 nəfərin iştirak etməsi planlanırsa, yəni ümumilikdə hər gün üçün 800-ə qədər namizədin iştirakı gözlənilir. Avqustun 23-nədək davam edəcək müsahibə mərhələsində vakant yer tutmuş 3.728 nəfərin iştirakı nəzərdə tutulur. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.